Bugün həyat tərzində gözəl nəğmələri ilə, gözəl söhbətləri ilə Azad zamanı olacaq. Odur ki, xoş gəlmisiniz Azad müəllim. Təşəkkür edirəm Lamiyyə xanım, çox sağ olun. Və mən Vəfa xanımı da təqdim eləmək istəyirəm. Vəfa xanım, valla qəhrəmansınız. Mən sizə qəhrəman qadın deyim. Vəfa xanım bizim Azərbaycan Respublikası Qadınlar Cəmiyyətinin sədr mavinidir. Bir gözəl bir mahnı oxumuşam, bu yaxında klipi də çəkdirdim. Bəli, inşallah bir gün o verilişdə... Heç çoxdan da mahnı oxumursunuz. Evet, inanın şəhidlərimizə xəyyam haqqındadır. O 14 nəfər helikopter qəzasında, bəli, orada kapitan var, xəyyam. Əlxan müəllimin oğlu. Onun haqqında çox gözəl bir klipdir həm də. İnşallah onu təqdim eləyəcəm bu yaxınlarda. İnşallah elə sizin sayənizdə. Kanal S-lə inşallah verərik onu. Çox gözəl bir şəhidlər haqqında. Amma sizə deyim ki, o helikopterdə çəkilmişəm. Onun oğlu ilə, Xəyyamın oğlu ilə çəkilmişəm. Evladı ilə. 3 yaşında evladı ilə çəkilmişəm. Çox ağırlı bir klipdir. Mən dualəni tanıram. Əmircan, Suraxanı rayonu Əmircan qəsəbəsində. Kənçəyətin sədridir. Əxlaqlı, çox gözəl bir evladdır. İnanın ki, ata təsəlli üçün divarları qaraldı, onun çox gözəl bulağını çəkdirib və hər gün orada monitorda, küçədə bir monitor qoyur və həmin o monitorda hər gün onun uşaqlığından düz o şəhid olacaq günə qədər onun bütün videoları orada hər gün insanlara təqdim olunur. Klipi də orada çəkdirmiş, helikopterdə, ailəsində. Mən düşünürəm ki, bütün şəhidlərimiz hər gün anılacaq, hər gün onları xatirələri yad olunacaq qədər şəhidlərimiz var. Yəni, nə qədər Azərbaycan var, Azərbaycan tarixi var, bu şəhidlər yad olunacaq. Çünki onlar Azərbaycanın tarixini qızıl hərflərlə yenidən dünyaya yazdılar. Tarix yazdılar. Tarix yazdılar, bəli. Və mən düşünürəm ki, bu şəhidlər hər zaman anılacaqdır. Və Xəyyam balamız da çox ağıllı, çox mərd, çox... Mən də o kətdə yaşayıram, ona görə də o ailəni çox gözəl tanıram. Nə gözəli, bilmirdim Vəfa xanım, orada ol. Mən istəyərdim, vaxt olsa o mahnını da oxuyum, onda xəyala döndü Ramiz Mirişlinin Hüseyin Cavidin sözünə yazıb. Mən bilirəm ki, Lamiyyə xanım, siz də mahnı söhür, yerinə düşdü o şəhidlərə görə, o da bir gözəl bir rəhbindir. Oxuyaq deyirəm hələ onu. Oxuyaq, mahnını oxuyaq, daha sonra verişimizə davam edəcəyik. Şəhidlərimizə, onların valideynə bir hədiyə olsun, onların ruhlarına. Şüp hırama gel.
karşında söylendi. Güzeller yanında hayala döndü, hayala döndü. Bir nur kahkahalar susmuş göründü, susmuş kemanlar ilhama geldi. Ramiz Mirişli, Hüseyin Cavit Dahi. Onların mahnısıdır. Ben ne diyeyim, bu mahnını ithaf edirəm bizim şehitlerimize. Allah cennetli gelesin.